Vaxtınız xeyir olsun. Qida bələşçisi efirdədir. Studiyada Aysel Fərziyevadır. AR24 telekanalı ilə Qida Təhlükəsizliyi Agentliyinin birgə layihəsi efirdədir. Əvvəlcə anonslara nəzər yetirək. Qida Təhlükəsizliyi Agentliyi son vaxtlar insanlar arasında qida zəhərlənmələrinin artması ilə bağlı yayılan məlumatlara aydınlıq gətirdi. Balıqçılıq məhsullarının istehsalı və idxalı ilə məşğul olan sahibkarlara xəbərdarlıq edildi. Məktəblilər üçün süd pilot layihəsi çərçivəsində məktəblilərə süd paylanılmasına başlandı. Ürək-damar xəstəliklərinin artmasında yanlış qidalanmanın böyük rolu var. Mütəxəssislər aydınlıq gətirəcək. Birazdan qida bələdçisində. Bakıda İqtisadi Əməkdaşlıq Təşkilatına üzv ölkələrin kənd təsərrüfatı nazirlərinin 6-cı iclası keçirilib. Tədbirdə çıxış edən Qida Təhlükəsizliyi Agentliyinin sədri Qoşqar Təhməzli Azərbaycanda qida təhlükəsizliyinin təmin edilməsi istiqamətində görülən işlər barədə iştirakçılara məlumat verib. İclasda təşkilatın üzv ölkələri arasında aqrar sahədə əməkdaşlığın mövcud vəziyyəti, təşkilatın və onun ixtisaslaşmış orqanlarının həyata keçirdiyi regional layihələr, üzv ölkələr tərəfindən irəli sürülən yeni təşəbbüslər və əməkdaşlıq istiqamətləri müzakirə olunub. Sonda İqtisadi Əməkdaşlıq Təşkilatına regionda kənd təsərrüfatı və ərzaq təhlükəsizliyi sahəsində əməkdaşlıq üzrə Bakı bəyannaməsi və iclasın hesabatı qəbul edilib. Bakı bəyannaməsində üzv ölkələr arasında kənd təsərrüfatı və ticarət sahəsində əməkdaşlığın inkişaf etdirilməsinin perspektivləri, təşkilata üzv ölkələrin regional aqrar tədqiqatlar və innovasiya mərkəzinin yaradılması və digər məsələlər öz əksini tapıb. Son zamanlar qida zəhərlənmələrinin artması ilə bağlı deyilənlər yanlışdır. Bunu Qida Təhlükəsizliyi Agentliyinin sədri Qoşqar Təhməzli jurnalistlərə açıqlamasında deyib. Eyni zamanda agentlik sədri Bakı Dövlət Universitetinin yataqxanasında tələbənin ölüm səbəbi eləcə də digər vacib məsələlərə münasibət bildirib. Daha ətraflı sıradakı sujetdən görəcəksiniz. Son vaxtlar insanlar arasında qida zəhərlənmələrinin artması ilə bağlı əsassız məlumatlar yayılır. Qida Təhlükəsizliyi Agentliyinin sədri Qoşqar Təhməzli jurnalistlərə bildirir ki, sadəcə həmin zəhərlənmələrin araşdırılması düzgün həyata keçirilmir. Bizə daxil olan məlumatlarla sonda qoyulan diaqnozların arasında çox ciddi fərqlər olur. Təqribən 3 dəfədən yuxarı fərqlər onu göstərir ki, ilkin məlumatlarla sonda təsdiq olunmuş diaqnozlar arasında ciddi fərqlər var. Ümumiyyətlə, qida zəhərlənmələri haqqında mən onu deyə bilərəm ki, Azərbaycan dünyada qida təhlükəsizliyi indeksinə görə ən yüksək pillələrdən birini tutur. Qida təhlükəsizliyi indeksi dünyada 100 ballıq bir şkala ilə ölçülür. Azərbaycan mümkün 89 balı yığıb bununla. Bu Azərbaycana ithal olunan və Azərbaycanda hal-hazırda istehsal olunan və ilkin istehsal müəssisələrində qida məhsullarının təhlükəsizlik göstəricilərinin həddindən artıq yuxarı olmasıdır. Agentlik sədri məlumat verib ki, agentlik fəaliyyətə başladığı gündən indiyədək 694 qida zəhərlənməsi faktı qeydə alınıb. Nəticədə 3 ölüm hadisəsi olub, hansı ki, Avropada 710 milyon əhaliyə bir lərzində 23 milyon qida zəhərlənməsi düşür. Onlardan 5000-i dünyasını dəyişir. Qoşqar Təhməzli Bakı Dövlət Universitetinin yataqxanasında tələbələrin zəhərlənməsinə də münasibət bildirib. Qeyd edib ki, tələbənin ölümü qida mənşəli zəhərlənmədən baş verməyib. Bildiyiniz kimi, həmən fakt üzərində hal-hazırda cinayət işi gedir. Ona görə hüquq mühafizə orqanları bu fakt barəsində sonda Qida Təhlükəsizliyi Agentliyi ilə ümumi açıqlama verəcək. Sadəcə olaraq bu da çıxışımın önündə mənim dediyim o məsələ ilə uzlaşır ki, çox tələsik məlumatlar verildi kütlə informasiya vasitələrində. Bir qisim insanlar bunu hətta qida zəhərlənməsi kimi belə qələmə verməyə çalışdılar. Mən Qida Təhlükəsizliyi Agentliyinin sədri kimi bildirmək istəyirəm ki, bir faktı deyə bilərəm sadəcə ki, ölümə səbəb qida zəhərlənməsi deyil, qida mənşəli zəhərlənmə deyil, toksik zəhərlənmədir. Agentlik sədri bildirib ki, qida zəhərlənmələrinə səbəb qida məhsullarının təhlükəli olması yox, əhalinin yanlış qidalanma və gigiyenik qaydalara əməl etməməsidir. Bundan başqa agentlik sədri son vaxtlar cəmiyyətdə çaşqınlıq yaradan qida ekspertlərinin peyda olmasına da münasibət bildirib. Qeyd edib ki, həmin qida ekspertləri sosial şəbəkələrdə yanlış məlumatlar verərək insanlar arasında lazımsız təşviş yaradırlar. Bu yaxın vaxtlarda bizim belə bir məlumat oxudum ki,
sosial şəbəkələrdən ki, Azərbaycana daxil ithal olunan qidanın 99% xəstəlik mənbəyidir. Yəni, məlumatın özü kökündən yanlış bir məlumatdır. Birincisi, məlumatın özünün verilməyindən görünür ki, nə qədər qeyri-ciddi bir məlumatdır. Onun arxasında heç bir elmi araşdırma olmadan, heç bir istinada sökənmədən insanlar götürüb belə çox mənasız bəyanatlar verirlər. Eyni zamanda genetik modifikasiyadan əlaqədar bu yaxınlarda mən belə bir məlumat oxudum saytların birində ki, güya Azərbaycana ithal olunan məhsulların, Azərbaycanda istehsal olunan tərəvəzlərin 100% genetik modifikasiyalı məhsullardır. Dünyada ümumiyyətlə 30 adda cəmi genetik modifikasiyalı məhsullar var. Həmən genetik modifikasiyalı məhsulların arasında tərəvəzlərin sayı çox azdır. Məsələn, dünyada soğan, deyək ki, məsələn, acı bibər və yaxud kələm, xiyar kimi tərəvəzlərin ümumiyyətlə genetik modifikasiyası yoxdur. Agentlik sədri bu il ölkəmizdə baytarlıq və fitosanitar tədbirlər nəticəsində məhv edilən məhsullarla bağlı da rəqəmlər açıqladı. Bildirdi ki, bu ilin yanvarından noyabrın 1-nə qədər 665 ton məhsul məhv edilib. Həmin dövrdə 13.355 litr spirtli və spirtsiz içki, 800 tondan yuxarı qida məhsulları zərərsizləşdirilib. Qida Təhlükəsizliyi Agentliyi balıqçılıq məhsullarının istehsalı və ithalı ilə məşğul olan sahibkarlara xəbərdarlıq edib. Müraciətdə bildirilir ki, yanvarın 1-nə qədər qeydiyyatdan keçməyən müəssisələrdə istehsal olunan balıq və balıq məhsullarının ölkəyə ithalına yol verilməyəcək. Yeyinti məhsulları haqqında qanuna əsasən ölkəmizdə qida məhsulları sahəsində fəaliyyət göstərən subyektlər qida təhlükəsizliyi sahəsində texniki normativ hüquqi aktların tələblərinə, gigiyenik, baytarlıq və fitosanitar tələblərə uyğunluğunun təmin edilməsi məqsədi ilə qida təhlükəsizliyi qeydiyyatına alınır. Qanunvericiliyə əsasən qida təhlükəsizliyi qeydiyyatına alınmayan təsərrüfat subyektlərinin qida sahəsində fəaliyyət göstərməsi qadağandır. Eyni zamanda balıqçılıq haqqında qanuna edilən dəyişikliyə görə Azərbaycanda keyfiyyəti və təhlükəsizliyi, qida təhlükəsizliyi sahəsində texniki normativ hüquqi aktların tələblərinə cavab verən, mənşəyi və keyfiyyəti barədə sənədləri olan qida təhlükəsizliyi qeydiyyatına alınan subyektlərin istehsal etdiyi balıq məhsulları ticarət dövriyyəsinə daxil edilə bilər. Bütün bunlara əsasən ölkəyə balıq məhsullarının idxalı ilə məşğul olan, həmçinin istehsal edən təsərrüfat subyektləri qida təhlükəsizliyi qeydiyyatına alınmalıdır. Bununla bağlı agentlik tərəfindən qanunvericiliyin tələbləri və yeni dəyişikliklər barədə məlumat vermək məqsədi ilə balıq və balıq məhsullarının idxalı ilə məşğul olan sahibkarlarla görüş keçirilib, onlara rəsmi məktublar göndərilib və yeni qaydaların icrası ilə bağlı təlimatlar verilib. Agentliyi bu sahədə fəaliyyət göstərən sahibkarlara bir daha müraciət edərək bildirir ki, yanvarın 1-nə qədər ölkəyə idxal olunan balıq və balıq məhsullarının istehsalçıları qida təhlükəsizliyi qeydiyyatından keçməlidir. Həmin tarixdə qeydiyyatdan keçməyən müəssisələrdə istehsal olunan balıq və balıq məhsullarının ölkəyə idxalına yol verilməyəcək. Qida Təhlükəsizliyi Agentliyi bölgələrdə sahibkarların maarifləndirilməsi istiqamətində tədbirləri davam etdirir. Belə ki, agentliyə əməkdaşları Şamaxıda ölkəmizdə kənd təsərrüfatı məhsullarının istehsalı və emalına dair strateji yol xəritəsinin müvafiq bəndinin icrası ilə əlaqədar ixracatçılarla görüş keçiriblər. Agentliyin şöbə müdiri Əkbər Əliyev kənd təsərrüfatı məhsullarının ixrac potensialının artırılması istiqamətində strateji yol xəritəsində nəzərdə tutulan işlər haqqında sahibkarlara məlumat verib. Bildirilib ki, kənd təsərrüfatı məhsullarının istehsalına və emalına dair strateji yol xəritəsinin müvafiq bəndində sertifikatlaşdırma sisteminin təkmilləşdirilməsi, beynəlxalq standartların təmin edilməsi nəzərdə tutulub. Məlumat verilib ki, həmin bəndə əsasən ixrac məhsullarının beynəlxalq bazarların tələblərinə uyğunlaşdırılması üçün sertifikatlaşdırma sistemi təkmilləşdiriləcək. Həmçinin beynəlxalq sertifikatların alınmasında ixracatçı fermerlərə dəstək veriləcək. Yeni bazarlara, xarici bazarlara çıxmaq üçün müəyyən tövsiyə Həmçinin bu sahədə beynəlxalq standartların tələbləri, beynəlxalq normalar, digər ölkələrin idxal tələbləri ilə bağlı diskussiyalar apardı, onlar dinlənildi. Çünki burada əsas məqsəd Azərbaycan məhsullarının, xüsusilə kənd təsərrüfatı məhsullarının xarici bazarlarda tanıdılması, onların rəqabət qabiliyyətinin artırılması və bu məqsədlə də biz həmin təsərrüfatlarda beynəlxalq tələbləri, beynəlxalq standartları tətbiq etməliyik. Bakının bəzi məktəblərində pilot olaraq məktəblilərə süd paylanıb. Məqsəd, az yaşlılar arasında, məktəblilər arasında süd içmə vərdişlərinin artırılmasıdır. Daha ətraflı sıradakı materialda.
Məktəblər üçün süd pilot layihəsi çərçivəsində məktəblərə süd paylanılmasına başlanıldı. Qida Təhlükəsizliyi Agentliyi, Təhsil, Kənd Təsərrüfatı və Səhiyyə Nazirlikləri tərəfindən həyata keçirilən layihənin məqsədi uşaqlara süd içmə vərdişini aşılamaq, vitamin və mineral çatışmazlığından yarana biləcək problemlərin sağlam qidalanma ilə aradan qaldırmaq, onları sağlam qidalanma ilə bağlı maarifləndirmək, eyni zamanda təzə südlə təmin etməkdir. Əhalinin xüsusi qruplarının sağlam qidalanması və uşaqların sağlamlığı ölkənin gələcəyi üçün böyük əhəmiyyət kəsb etdiyini nəzərə alaraq məktəblər üçün süd pilot layihəsi agentlik tərəfindən hazırlanmışdı. Bu layihə çərçivəsində əhatə dairəsi olaraq uşaqlar, ibtidai siniflərdə təhsil alan uşaqlar nəzərdə tutulmuşdu. Agentliyin əməkdaşları şagirdlərə südün istehlak qaydaları, insan orqanizmi üçün faydaları barədə məlumat verdilər. Bildirildi ki, bu layihə əhalinin xüsusi qruplarının sağlam qidalanmasının təmin edilməsi, uşaqların sağlamlığının ölkəmizin gələcəyi naminə böyük əhəmiyyət kəsb etdiyi nəzərə alınaraq hazırlanıb. Ölkəmizdə istehsal edilən çiy süddən termiki emal edilərək heç bir dadlandırıcı və rəqiqləndirici əlavə olunmamış 2,6% yağlılığa malik olan süd veriləcəkdir. Bu südlər həftənin bazar ertəsi, çərşənbə və cümə günləri həftədə 3 dəfə olmaqla 200 ml şagird başına 200 ml paylanılacaqdır. Südü ləzzətlə içən şagirdlərə bu qida məhsulu ilə bağlı bir sıra məlumatlar verildi. Kənan, gündə neçə stəkan süd içirsən? Gündə bir stəkan. Bəs faydaları necə bilirsən? Boyu uzadır, sümüklərimizi bərkidir, dişlərə vitamindir. Süd olanda evdə 2 dəfə içirəm südü. Südün çox kalsiumları var. Məsələn, insan boyun uzadır, dişlərinə xeyirlidir, sümüklərin bərkidir. Məsələn, boyu uzadır, sümüklərimiz bərkidir. Həmişə süd alanda içirəm 2-3 gün. Anam həmişə mənə südün xeyirlərini deyir. Dişimizə xeyir, sümüyümüzü, sonra boyu uzatmamıza da xeyirdir. 2-3 stəkan içirəm. Qeyd edək ki, südə qarşı həssaslığı olan şagirdlərin layihədən kənar tutulması məqsədi ilə sorğu anketləri hazırlanıb və doldurulması məqsədi ilə əvvəlcədən valideynlərə təqdim olunmuşdu. Qida bələdçisinə baxırsınız, Qida Təhlükəsizliyi Agentliyi ölkəmizdə fitosanitar sabitliyi qorumaq üçün mütəmadi olaraq tədbirlər həyata keçirir, monitorinqlər, müşahidələr aparır və aşkarlanan nöqsanların aradan qaldırılması istiqamətində müvafiq tədbirlər reallaşdırır. Mövzu ilə bağlı daha ətraflı bir müzakirəmiz olacaq və studiyamızın qonağı var. Qonağımız Qida Təhlükəsizliyi Agentliyinin şöbə müdiri, Respublikanın baş dövlət fitosanitar müfəttişi Xəyalə xanım Dadaşov olacaq. Xəyalə xanım, xoş gəlmisiniz studiyamıza. Çox sağ olun, təşəkkür edirəm. Xəyalə xanım, artıq mən qeyd etdim, ölkə ərazisində fitosanitar sabitliyi qorumaq üçün müəyyən işlər görülür. İstərdik bir qədər ətraflı, detallı sizdən eşidək, hansı tədbirlər həyata keçirilir bu məqsədlə? Çox sağ olun, təşəkkür edirəm sual üçün. Sizin də qeyd etdiyiniz kimi artıq son illərdir Respublikada fitosanitar nəzarətini Qida Təhlükəsizliyi Agentliyi həyata keçirir. Agentlik fəaliyyətə başladığı dövrdən hazıra dək həm Respublika daxilində zərərli orqanizmlərin, xüsusilə də karantin tətbiq edilən zərərli orqanizmlərin yayılmasının, inkişaf etməsinin qarşısının alınması istiqamətində müvafiq işlər görmüşdür və eyni zamanda fitosanitar sabitliyin qorunması üçün xarici ölkələrdən, sərhəd yanı qonşu ölkələrdən ölkəyə daxil ola biləcək bütün zərərli orqanizmlərin qarşısının alınması istiqamətində müvafiq addımlar atılmışdır və bu istiqamətdə müvafiq işlər davam etdirilir. Xəyalə xanım, qeyd edirsiniz ki, ölkə ərazisində fitosanitar müşahidələr agentlik yarandığı vaxtdan bəri aparılır. Müşahidələr nəyi göstərir? Vəziyyət necədir fitosanitar sahədə və hansı nöqsanlar aşkarlanır mı? Aşkarlanırsa hansı tədbirlər görülür? Artıq bir neçə dəfə biz müsahibələrdə də qeyd etmişdik. Respublika ərazisində fitosanitar müşahidələrin aparılması ölkədə fitosanitar sabitliyin qorunmasına dəlalət edən məsələdir. Eyni zamanda biz fitosanitar müşahidələr nəticəsində artıq ölkədə mövcud olan zərərli orqanizmlər və yaxud hər hansı bir zərərli orqanizm zamanında ölkədə olubdursa, artıq bugünkü mövcud dövrdə ölkədə varmı, yoxmu? Bax, bu sahədə biz müşahidələri davam etdiririk. Onların qarşısının alınması istiqamətində hansı tədbirlər həyata keçirilməlidir?
önəmlidir. Bunların araşdırılması üçün fitosanitar müşahidələrinin aparılması daha önəmlidir. Eyni zamanda bildirim ki, Nazirlər Kabinetinin 280 nömrəli qərarı ilə ölkədə fitosanitar karantin nəzarətində olan karantin tətbiq edilən zərərli orqanizmlərin siyasi mövcuddur. Biz ilin əvvəlində də belə bir məlumat vermişdik ki, fitosanitar müşahidələrin nəticəsində ölkədə mövcud karantin tətbiq edilən zərərli orqanizmlərin siyasi müəyyənləşdiriləcəkdir. Və qeyd edim ki, hazırda bizim müşahidələr ilin yekununa doğru da artıq başa çatdırılıbdır və siyahıda müvafiq dəyişikliklərin edilməsi ilə bağlı da hətta bizim tərəfimizdən aidiyyatı qurumlara müvafiq məktub ünvanlanmışdır. Bəli, siz qeyd etdiniz ki, fitosanitar müşahidələr zamanı hər hansı bir nöqsanlar aşkarlanır mı? Təbii ki, fitosanitar müşahidələr zamanı biz hər hansı bir istehsalçının sahəsində də zərərli orqanizmlərlə sirayətlənmə hallarını aşkar edirik. Saxlanma yerlərində bitki-bitkiçilik məhsullarının düzgün saxlanmadığı halları ilə qarşılaşırıq və yaxud bitki-bitkiçilik məhsullarının istehsal yerlərində istifadə zamanı zərərli orqanizmlərə və yaxud məhsulun məhsuldarlığının artırılması üçün istifadə olunan kimyəvi maddələr, gübrələr və digər vasitələrin qablaşdırma materiallarının hətta kənarlara atılıb saxlanıldığı halları ilə rastlaşırıq. Eyni zamanda çox vaxtı saxlanma yerlərində biz vaxtı keçmiş preparatların qalıqlarını aşkar edirik. Bu kimi nöqsanlar təbii ki, tərəfimizdən aşkarlanır və bunların qarşısının alınması istiqamətində müvafiq işlər görünür. Eyni zamanda sahibkarların özləri də barədə məlumatlandırılır. Xəlil xanım, çox maraqlı bir məsələyə toxundunuz ki, sahibkarlar, bu qeyd etdiyiniz bəzi nöqsanlar var ki, məhz onlar bunu belə deyək, həyata keçirirlər, bu nöqsanlara onlar yol verirlər. Bəs biz sahibkarlarımıza necə səslənə bilərik? Onlar hansı qaydalara əməl etməlidirlər? Çox vaxtı qeyd edim ki, yəni bu kimi hallar sahibkarların qərəzli şəkildə deyil, məlumatsızlığı şəklində də baş verir. Yəni ölkədə müvafiq bir qanunvericilik var. Yəni dediyim kimi, əgər söhbət hazırda preparatların yararsız istifadəyə yararsız preparatların və yaxud onların qablarından və yaxud digər bu kimi nöqsanlardan gedirsə, müvafiq respublikanın qanunvericiliyinə əsasən agentlikdə yaradılmış inventarlaşdırma komissiyası mövcuddur və tərkibində aidiyyatı qurumların səlahiyyətli nümayəndələrinin iştirakı təmin olunubdur və sahibkarlar tərəfindən təbii ki, bununla bağlı müraciət olunmalıdır. Müraciət olunub, həmin yerlərdə baxış keçirilib, həqiqətən də həmin preparatın yararsızlığı müəyyənləşdirilməlidir. Müəyyənləşdirildikdən sonraki doğrudan da bu preparat yararsızdır, artıq onun zərərsizləşdirməsi həyata keçirilir. Və eyni zamanda hər hansı bir sahibkarın həyətində və yaxud sahəsində aşkar olunursa bir zərərli orqanizm, o zərərli orqanizmlə mübarizə aparmağının yollarını bilmirsə və yaxud bilmirsə hansısa bir zərərli orqanizmdir, təbii ki, birbaşa agentliyin özünə, eyni zamanda agentliyin regional bölmələrdə mütəxəssisləri fəaliyyət göstərir, regional bölmələrimiz mövcuddur. Yəni, birbaşa müraciət edərək həmin mütəxəssislərdən və yaxud bizdən müvafiq məlumatlar əldə edib dəstək göstərilə bilər. Biz söhbətimizin əvvəlində də fitosanitar sabitliyin qorunmasından danışdıq və siz qeyd etdiniz ki, ölkəyə idxal bitki mənşəli məhsulların idxalında da ciddi tədbirlər həyata keçirilir ki, bu sabitlik qoruna bilsin. Yəni, belə deyək, xaricdən də müəyyən təhlükələrlə üz-üzə qalmayaq. O sahədə, yəni belə deyim, ölkəyə bitki məhsullarının, bitki mənşəli məhsulların idxalı zamanı nəzarət necə həyata keçirilir bəs? İlk öncədə müsahibənin əvvəlində də ilk öncə bildirdim ki, biz Azərbaycanda fitosanitar sabitliyin qorunması istiqamətində eyni zamanda xarici ölkələrin ərazilərindən də respublikanın ərazisinə daxil olan zərərli orqanizmin qarşısılarının alınması istiqamətində müvafiq işlər görürük. Təbii ki, zərərli orqanizmlər eyni zamanda sərhəddən də, yəni keçə bilər, müvafiq hava şəraiti ilə gələ bilər, külək vasitəsi ilə gələ bilər. Xüsusən bu hallar ölkəyə daxil olan, ölkəyə gətirilən, idxal olunan bitki-bitkiçilik məhsullarının üzərində də gələ bilər və bu səbəbdən biz fitosanitar nəzarətini bu sahədə daha təkmilləşmiş formada həyata keçiririk və çalışırıq ki, ölkəyə gələn bütün yüklər qorunsun. Təbii ki, siz mətbuatdan da izləyirsinizsə, ölkəyə idxal olunan məhsullarda çox vaxt zərərli orqanizmlərlə sirayətlənmə halları aşkar olunur və onun idxalının qarşısı alınır. İdxalına icazə verilmir. Həmin yüklərdə müvafiq fitosanitar tədbirlər həyata keçirilir. Əgər mətbuatı izləyirsə, elə bu yaxın günlərdə biz naringi məhsulunda sitrus unlu yastıcası aşkar olunmuşdu və bununla bağlı həmin naringi məhsulunun məhv etmə prosesini həyata keçirmişdik. Ümumiyyətlə, Beynəlxalq Bitki Mühafizəsi Konvensiyası mövcuddur və konvensiyanın tələbinə əsasən hər bir ölkə tərəfindən müvafiq fitosanitar tədbirlər görünür. İdxal olunan fitosanitar məhsullara da məsələn, yüklərin geri qaytarılması, zərərsizləşdirilməsi, məhv edilməsi prosesləri tətbiq oluna bilər və bu proseslərdə məhv etmə ən son atılan addımdır. Məhv etmə o zaman həyata keçirilir ki, artıq yükün
ixracatçı ölkəyə qaytarılması mümkün olmasın, eləcə də respublika daxilində onun istifadəsinin icazəsi mümkün olsun, mümkün olmasın. Və bu səbəbdən mütləqdir ki, zərərli orqanizmlərlə sirayətlənmiş məhsulların ölkə ərazisinə istifadəsinə icazə verilməsi üçün onun məhv etməsi həyata keçirilsin. Yəni belə deyim, proses belə qurulub ki, artıq hər hansı bir təhlükəli məhsul varsa, o ölkəyə daxil olmur və bizim süfrələrimizə qədər yol tapıb gəlib çıxa bilmir. Bəli, təbii ki, ölkə ərazisində fitosanitar nəzarəti eyni zamanda Qida Təhlükəsizliyi Agentliyində çalışıram və qeyd edim ki, digər sahələrdə bilirsiniz ki, Qida Təhlükəsizliyi Agentliyinin fəaliyyətinə həm fitosanitar, həm qida təhlükəsizliyi, həm baytarlıq sahəsi mövcuddur. Yəni biz mütəmadi olaraq bu sahədə nəzarəti həyata keçiririk və çalışırıq ki, xarici ölkələrdən Azərbaycan Respublikasının ərazisinə sirayətlənmiş, tərkibi dəyişdirilmiş və yaxud eyni zamanda tərkibində hər hansı bir toksiki halın mövcud olan bir məhsulların ölkə ərazisinə daxil olmasın və ölkə ərazisində istifadə olunmasın. Və bu istiqamətdə də mütəmadi olaraq işlərimiz aparılır. Əmin ola bilərsiniz ki, tərəfimizdən bu kimi məhsulların ölkə ərazisinə gətirilməsinə yol verilmir. Minnətdaram sizə, işlərinizdə uğurlar arzulayıram. Çox sağ olun gəldiyiniz üçün. Belə dəyərli tamaşaçılar, biz davam edirik və sizə xatırlatmaq istəyirəm ki, studiyamızın qonağı Qida Təhlükəsizliyi Agentliyinin şöbə müdiri, Respublikanın baş dövlət fitosanitar müfəttişi Xəyalə Dadaşova idi. Biz ölkəmizdə fitosanitar sabitliyin qorunması istiqamətində görülən işlərdən danışdıq. Qida bələdçisi davam edir. Qida istehsalı zamanı müxtəlif dadlandırıcılardan istifadə olunur və mütəxəssislər bildirirlər ki, normadan artıq dadlandırıcılardan istifadə etmək olmaz. Çünki bunun bir çox fəsadları da ola bilər. Səbəblərini qida bələdçiləriniz araşdırıb. Qida əlavələri kimyəvi və təbii yolla əldə edilir. Bəzi qida əlavələri qida məhsullarının istifadə müddətini uzadır, tez xarab olmasının qarşısını alır. Zərərli və xəstəlik törədən mikroorqanizmlərdən qidaları müəyyən dərəcədə qoruyur. Həmçinin qidaların keyfiyyət xüsusiyyətlərini özündə saxlaması üçün qida qatqılarının rolu böyükdür. Lakin qida əlavələrinin funksiyası təkcə bununla bitmir. Çünki qida istehsalı zamanı qida əlavələri geniş spektri əhatə edən müxtəlif məqsədlər üçün istifadə edilir. Bunlardan ətirləndirici, rəngləyici, doldurucu, emulqatorları və s. misal göstərmək olar. Bütün bu funksiyalara baxmayaraq, qida məhsullarının istehsalında qida əlavələrindən istifadə müəyyən norma daxilində olmalıdır və normativ sənədlərin tələblərinə uyğun şəkildə istifadə edilməlidir. Mütəxəssislərin fikrincə, bu qida təhlükəsizliyi və insan sağlamlığı üçün vacib şərtdir. Dadlandırıcılar insanın qidanı insanın ağız dadına uyğun formaya salır. Dadlandırıcıların miqdarı normadan çox olmamalıdır və adı və miqdarı qablaşdırma üzərində qeyd olunmalıdır. Dadlandırıcılar mənşəyinə görə təbii və suni, kalorilik xüsusiyyətinə görə isə az kalorili və yüksək kalorili olurlar. Təbii dadlandırıcılara qlukoza, fruktoza, qalaktoza, saxaroza və başqalarını misal göstərmək olar. Təbii mənbələrdən yaranan təbii dadlandırıcılara misal olaraq bitkilərin yarpaq və yarpaq gövdə çiçəyində olan saxarozanı, ümumiyyətlə monosaxaridləri və disaxaridləri göstərə bilərəm. Müxtəlif növ qida istehsalında fərqli qida əlavələrindən istifadə edilir. Məsələn, ət məhsullarının istehsalı zamanı onların keyfiyyətini və uzun müddətə saxlanma xüsusiyyətlərini artırmaq üçün antioksidantlar, dadlandırıcılar və rəngləyicilər qazlı, alkoqolsuz içkilərə isə asosulfam, kalium, aspartam, yəni şəkər əvəzedicisi, otofosfat turşusu, natrium benzoat kimi əlavələrdən istifadə edilir. Lakin hər bir qida əlavəsinin istifadəsi üçün müəyyən limit var. Bu limiti aşmaq insan sağlamlığı üçün təhlükəlidir. Dadlandırıcılar sintez yolu ilə əmələ gəlir və dadı təbii dadlandırıcılara nisbətən daha şirin olurlar. Süni dadlandırıcıların normadan artıq istifadəsi insanda metabolik sindromu, diabet və böyrək funksiyalarının itirilməsinə səbəb ola bilər. Məsələ görülür ki, gün ərzində istifadə olunan dadlandırıcılar 10 dəfədən artıq çox olmasın. Çünki bu zaman müxtəlif xəstəliklərə səbəb ola bilər. Ümumiyyətlə, təbii qidalara üstünlük verilməsi məsləhət görülür. Görəsən, xanımlar mətbəxtdə təbii dadlandırıcılardan nə qədər istifadə edirlər? Bu qida əlavələri barədə nə bilirlər? Xeyr, istifadə eləmirəm. Çalışıram evdə şirniyyatları özüm hazırlayım, tortlar, biskvitlər. Həm də mətbuatdan ya ətrafdan eşidirik ki, o şeylər ziyanlıdır. Ona görə heç istifadə eləmirik. Həm kimyəvi maddələrdən hazırlanmış olduğuna görə, elə əsas ona görə də ki, uşağa verirəm, yoldaşım özümə, insan orqanizminə çox ziyanlı olar.
ondan istifadə eləmirəm. İstifadə olunur əlbəttə ki, çünki bu saydığınız şeylər istənilən şirniyyatda demək olar ki, yəni istifadə olunmalıdır. Qeyd edək ki, ev şəraitində də qida qatqılarından geniş istifadə edilir. Təbii ki, hazırlanan həmin qida məhsullarında istədiyimiz dadı, rəngi, iyi və digər xüsusiyyətləri almaq üçün bu cür əlavələr çox yardımcı olur. Lakin unutmayaq ki, qida əlavələrindən normadan artıq istifadə insanda müəyyən xəstəliklərin yaranmasına və bu kimi digər mənfi nəticələrə gətirib çıxarır. Çünki qida əlavələrindən normadan artıq istifadə onların insan orqanizmində toplanmasına və ciddi fəsadlara səbəb ola bilər. Odur ki, qida istehsalı zamanı texnoloji təlimatlarda göstərilən miqdardan artıq qida əlavələrinin istifadəsinə qətiyyən yol verilməməlidir. Qida bələdçisinə baxırsınız, son vaxtlar ürək-damar xəstəliklərindən şikayətlənən insanların sayında artım müşahidə olunub. Bunun da səbəbləri arasında müəyyən qədər yanlış qidalanmanın da rolu olduğu bildirilir. Mövzu ilə bağlı suallarımız var və elə bu sualların hamısına indi studiyamızın qonağı həkim-kardioloq Fuad Səmədov aydınlıq gətirəcək. Fuad doktor, xoş gəlmişsiniz studiyamıza. Doktor, qeyd etdim, yəqin ki, siz də razılaşarsınız ki, qidalanmanın müəyyən rolu var ürək-damar xəstəliklərinin yaranmasında. Hansı roldan söhbət gedir. Neçə faizdir bu xəstəliklərlə rastlaşan insanların belə deyək, qidalanmasının payı? Ürək xəstəliklərinin əmələ gəlməsində və sonradan ürək xəstəliyi olan şəxslərin qidalanmasının onların belə deyək, sağ qalma nəticələrində ciddi təsiri var. Buradakı əsas şeylərdən birisi, ən önəmli faktor başlayır. Təbii ki, uşaq yaşlarından qidalanma, yeniyetməlik dönəmindəki qidalanmadan başlayaraq, daha sonra bəlkə də iş rejimi ilə əlaqəli qida vərdişlərimiz dəyişir, daha böyük yaşlarda zərərli qidalarla daha çox təmaslı olma ehtimallarımız artır. Bunlar təbii ki, hamısı ümumi nəticədə gətirib ürək xəstəliklərini çıxardır və ya ürək xəstəliyi olan şəxslərin nəticələrinin pisləşməyinə gətirib çıxardır. Konkret hansısa bir qidadan danışma gəldikdə, təbii ki, bu bütün dünyada artıq demək olar ki, ən azından bir 70 ilə yaxındakı ciddi şəkildə araşdırılıb və yağlı qidaların nə qədər çox istifadə olunması halında ürək problemlərinə daha çox yol açacağı bəllidir. Bununla birlikdə, təəssüf ki, cəmiyyətimizdə çox sıx istifadə olunan un məhsullarının istifadəsi var. Tam rafinə olmuş unun ciddi bir şəkildə çox istifadə olma halları var və konkret qidalardan əlavə təbii ki, bunlar qədər vacib olan məsələ qida rasionunun ümumi kompleks olaraq tərkibindən, üstə gəlin qidalanma saatlarının necə təşkil olunmağına hamısı nəticədə təbii ki, təsir eləyir. Orqanizmimiz sadə məntiq, belə deyək də, yediklərimizdən ibarət bir orqanizmdir və dolayısıyla nə yiyib, nə içməyimiz ürək daxil bütün orqanlarımıza ciddi şəkildə təsir edir. Onda tövsiyələriniz bizim üçün maraqlı olardı, doktor. Ürək damar xəstəliklərindən əziyyət çəkməmək üçün biz necə qidalanaq, belə deyək, qida rasionuna nələri daxil edək və ya nələri çıxarmaq tövsiyə olunur? Bu əslində mənim tövsiyəm deyil. Ümumilikdə bu ürək damar xəstəliklərindən mübarizə aparan böyük qurumlar ki var bütün dünyada. İşte istəyir Avropa Kardiologiya Cəmiyyəti, istəyir Amerika Ürək Assosiasiyası. Hamısının ümumilikdə tövsiyə elədiyi müəyyən prinsiplər nədir? Birinci növbədə təbii ki, ən önəmli məsələ cəmiyyətimizdə yenə də ciddi istifadə olunan duz istifadəsinin çox ciddi şəkildə məhdudlaşdırılmağı lazımdır. Ümumilikdə bütün dünyada ən çox duz istifadə edən cəmiyyətlərdən birisiyib. Bu sadəcə bizim mətbəximizdə bişən yeməklə də məhdudlaşmış. Mağazadan aldığımız çörəyin tərkibində, digər məhsullarda və s. çox ciddi şəkildə duz istifadəsi var. Bəzi regionlarımız hətta bu baxımdan çox ciddi yüksək rəqəmlərə gəlib çıxa bilir. Duz istifadəsinin məhdudlaşdırılması istəyir təzyiq baxımından, istəyir ürək çatışmazlığı olan xəstələrin daha stabil bir həyat keçirmələ baxımından çox önəmlidir. Ümumi prinsip nədən ibarətdir? Təxmini olaraq bir çay qaşığı duzun artığı ümumiyyətlə tövsiyə olunmur. Amma tamamilə qida rasionundan çıxarmağa tamamilə da ehtiyacı yoxdur. Bu dediyimiz rəqəmə gəlib çatmağımız özü belə ciddi bir uğurdur. Yəni, bir çay qaşığı bizə çox kimi görsənə bilir, amma gün ərzində İstəyir yemək hazırlanarkən, istəyir salatın, istəyir peynirin və digər məhsulların tərkibində kifayət qədər çox saydadır.
Burada insanımızı aldadan ən önəmli şeylərdən birisi hazır qidaların içindəki duz miqdarı həddindən artıq yüksəkdir. Bəlkə də evdə hazırlanmış heç bir yeməyin tərkibində o qədər duz olmur. Nəinki bir çips alıb yildiyi təqdirdə oradan çox ciddi duz gəlir. İkincisi, mümkün olduğunca az öncə vurguladım un məhsullarının ciddi şəkildə məhdudlaşdırılması və ya mümkün olduğunca rafinə olmamış buğda və ya digər məhsullardan istifadə olunmağı. Və ölkəmizdə əslində o baxımından daha şanslıyıq. Meyvə tərəvəz kifayət qədər var və ən azından bugün üçün hələlik daha orqanik şəkildə meyvə tərəvəzə əlimiz çatır və bunları mümkün qədər gün ərzində tövsiyə olunan ürək xəstəliklərini qorumaq üçün ən az gündə 4-5 dəfə fərqli ölçüdə meyvə və ya tərəvəzin qəbul olunmalıdır. Bununla birlikdə yenə də ölkəmiz o baxımdan daha istəyir digər ölkələrlə müqayisə daha ucuz olmağa baxımından və demək olar ki, ilin bütün mövsümündə əlçatandır. Quru meyvələr olsun, işte qoz, fındıq və s. bu tərs qidaların qəbul olunmalıdır. Balıq mütləq surətdə istifadə olunmağa gərəkən bir qidan tərkibi olaraq. Lakin balığın önəmli tərəfi nədən ibarətdir? Təbii ki, mümkün olduğunca orqanik balığın olmağı, süni şəraitdə yetişdirilməmiş olmağı mütləq şərtdir. Çünki biz bu balığı əgər sağlam olmaq niyyəti ilə istifadə ediriksə, təbii ki, yetərli orqanikliyi olmayan bir balığın bu niyyətlə istifadəsi təbii ki, çox da istədiyimiz nəticələrə gətirməyəcək və bunları da bişirərkən mümkün olduğunca yağda qızartma yerinə ya manqal və ya işte buxarda bişirilməsi və ya manqal yağsız bir mühitdə bişirilməyi daha faydalı olacaqdır. Süd məhsulları biraz hardasa mübahisəlidir. Çünki daha çox Avropa ölkələri biraz südün tərkibindəki yağ miqdarından əlaqəli uzaq dayanmasını tövsiyə edir. Amma açığı, həddi aşmamaq şərtiyindən süd qəbulu da bir çox xəstələrimizə əslində tövsiyə edirik və bununla birlikdə xüsusilə ev şəraitində hazırlanmış qatıq və bənzər məhsulların istifadəsi mütləqdir. Bəs xüsusilə doktor, kafein tərkibli içkilər və yaxud da alkoqollu içkilər, bunlar da çox istifadə olunur, istihlak olunur. Onların təsirləri. Alkoqollu içkilərin iki ürək baxımından fəsadı ola bilir ki, bunlardan birincisi çox ciddi təzyiq yüksəliyinə gətirib çıxarda bilir. İkincisi də ümumiyyətlə, o icazə verilən limitin ciddi şəkildə aşılması və bunun mütəmadi şəkildə qəbul olması nəticəsində ciddi ürək çatışmazlığı inkişaf edə bilir ki, bu alkoqol kardiomiopatiyası dediyimiz xüsusi bir xəstəlik var. Hətta ki, yəni daimi bir şəkildə müəyyən miqdarın üzərində alkoqol qəbul edən şəxslərdə görsənir və ölkəmizdə də əslində az sayda deyil. Lakin bir çoxu gənc insan olduğu üçün fərqinə varmadan uzun illər bu şəkildə yaşaya bilir. İkincisi, daim üzərinə vurğu qoyduğumuz enerji içkilərdir ki, kafein tərkibli. Buradakı əslində bəlkə də kafeinindən bir o qədər zərər gəlmir, nəinki yanındakı digər tərkibindəki maddələrindən. Təbii ki, bunlar da yenə də özəlliklə təzyiq baxımından ciddi problem təşkil edir və daim vurğuluyuruq, enerji içkilərini adətən 40-50 yaşından böyük şəxslər qəbul eləmir. Bunları gəncə daha edir. Çox yeniyetmə dövründə və ürək damar sistemi inkişafı hələ tam formalaşmamış şəxslər istifadə elədiyi üçün daha da zərərli ola bilir. Doktor, təşəkkür edirəm sizə gəldiyiniz üçün. Minnətdaram sizə ürək damar xəstəliklərinin yaranmasında qidalanmanın rolu ilə bağlı bizi məlumatlandırdınız, tamaşaçılarımızı maarifləndirdiniz. Minnətdaram. Təşəkkür edirəm. Biz də davam edirik, hörmətli tamaşaçılar, və sizə xatırladıram ki, studiyamızın qonağı həkim kardioloq Fuad Səmədov idi. Biz ürək damar xəstəliklərinin yaranmasında qidalanmanın rolundan danışdıq. Qida bələdçisinə baxırsınız. Sırada isə haqda cavablandırır rubrikamız var. Bu rubrikada Qida Təhlükəsizliyi İnstitutunun mütəxəssisi Günəş Məmmədova qida məhsullarının ağır metallarla çirkləndirilməsinin nə olduğunu aydınlaşdıracaq. Qida məhsullarının ağır metallarla çirkləndirilməsi nədir?
Ağır metallar xüsusi çəkisi 5 qram kub santimetrdən böyük olan elementlərdir. Bunlara 40-dan artıq element aiddir. Əsasən insan orqanizmə ziyanlıdırlar. Deməli, bunlara əsasən kadmium, qurğuşun, civə, arsen və digər elementlərə aid eləmək olar. Qidalarda bunların yaranma səbəbi, ağır metalların yaranma səbəbi, mənbəyi müxtəlifdir. Mən əsasən bunlara misal olaraq torpaq çirklənmələrini qeyd etmək lazımdır. Mən torpaq çirklənmələri əsasən pestisidlərin artıq miqdarda əlavə olun, torpağa əlavə olunduqda deməli, ağır metallarla çirklənmə baş verə bilir. İkinci mənbəyi içdiyimiz sulardır ki, sənaye tullantıları və çirkab suları vasitəsilə yeraltı qrunt suları ilə içdiyimiz sulara qarışaraq suları çirkləndirir. Hətta gündəlik məişətdə istifadə etdiyimiz qablardan da ağır metalların keçmə ehtimalı ola bilir. Məsəl üçün, mis qablardan, alüminium qablardan çalışdığımız qədər az istifadə etmək lazımdır. Və onlarda, məsələn, alüminium qablarda turş məhsul saxlamağı məsləhət görmürük. Əgər sizin də qida təhlükəsizliyi ilə bağlı hər hansı bir sualınız varsa 070-24-24-724 nömrəsinə WhatsApp və ya mesajla eləcə də qida ətşarəsi ARBTV azmailına göndərə bilərsiniz. Mütəxəssislər bu sualları cavablandıracaq və siz növbəti verilişlərdə bütün suallarınıza cavab tapacaqsınız. Bizdənsə bu qədər, siz qida bələdçisini izlədiniz. Təhlükəsiz qida ilə sağlam gələcəyə gedən yolda bələdçiniz bizik və sizinlə mən idim Aysel Fərziyeva. Hər həftənin bazar günü saat 19:25-də ARBTV-də qida bələdçisini izləməyi unutmayın. Salamat qalın, gələn həftə görüşəcəyik.